Böyük dağıntılara səbəb olan zəlzələdən sonra Şanlıurfada aparılan araşdırmalarda uçan binalarda istifadə olunan materialların keyfiyyətsiz, betonun dayanıqsız olduğu məễnədilib. 209 binada araşdırmalara başlanıb. Turkisan.az xəbər verir ki, zəlzələ qurbanlarının yaralarına sağalmağa başladığı üçün şəhərdə dağılan binalarda bağlı da araşdırmalara başlanıb. Zazada ən çox zərər çəkən əyalətlərdən biri olan Şanlı Urfada ekspert komissiyası yaradılıb. Axtarış xilosetmə işlərinə başa çatması ilə nümayəndə heyət tərəfindən sökülən 209 minada araşdırmaya başlanıb. İlkin araşdırmalarda səhlənkarlığa üzə çıxıb. 33 nəfərin ölümünə səbəb olan bu binada məsul şəxslərin ilk araşdırmalarında ciddi maddi çatışmazlıqların olduğu, istifadadan olan materialların keyfiyyətsiz olduğu müəyyən edilib. Osman Ağan yaşayış binasındakı materialların keyfiyyətinin standartlardan çox aşağı olduğunu bildirən ekspert, inşaatlarda maksimum 3 santimetr çınqıl olması lazım olduğu halda yumruq boyda iri daşlar gördük. Bu da betonun möhkəmliyində ciddi azalmalara səbəb olur.